Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr və Kommunikasiya Şöbəsinin müdiri Fazil Talıbov Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş tədbirlər planında işsiz kimi qeydiyyata alınan şəxslərə aprel-may aylarında hər ay üçün yaşayış minimumu həcmində 190 manat bir dəfəlik ödəmə verilməsi ilə bağlı məsələyə aydınlıq gətirib. O qeyd edib ki, qanuna əsasən işsiz şəxs iş və qazancı olmayan, işsiz kimi qeydiyyata alınan, əmək qabiliyyətli yaşda olan əmək qabiliyyətli şəxsdir. Muzla, yəni əmək müqaviləsi ilə işləyənlər, mülki hüquq xarakterli xidmətli müqavilələrlə işləyənlər, sahibkarlar, mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olanlar, ailə kəndi təsərrüfatının üzvləri, əyani təhsil alan tələbələr və bu kimi digər məşğul şəxs sayıldığından işsiz şəxs kimi qeydiyyata alına bilməzlər. Ona görə də bu kateqoriyadan olan vətəndaşlar işsiz kimi qeydiyyata alınmaq üçün müraciət etməməlidirlər. İşsiz kimi qeydiyyata alınan şəxslərdən isə hazırda dövlətdən sosial ödəniş, ünvanlı sosial yardım, pensiya, təqaüd, müavinət və s. alanlara bir dəfəlik ödəmə verilməyəcək. Bu da ödəmənin məhz bu yardıma ehtiyacı olanlara ünvanlanması, pandemiya dövründə real olaraq zərər çəkən şəxslərə münasibətdə ədalətli yanaşmanı təmin etmək məqsədi daşıyır. Bir dəfəlik ödəmə məşğulluq mərkəzlərində qeydiyyatda olan işsizlərlə yanaşı, xüsusi karantin rejiminin tətbiq edildiyi müddət ərzində müraciət edərək bu statusu alacaq şəxslərə də şamil olunacaq. Müraciət üçün www.e-sosial.az portalından istifadə etmək, elektron xidmətlər bölməsinə daxil olmaq lazımdır. Məşğulluq mərkəzlərində pandemiya ilə əlaqədar olaraq vətəndaş qəbulları dayandırılıb, bu müraciətlər qəbul olunmur. Nazirlik rəsmisi adı çəkilən kriteriyalara uyğun olmayan şəxslərdən işsiz kimi qeydiyyata alınmaq üçün elektron müraciət etməməyi xahiş edib. Çünki kütləvi müraciətlər nəticəsində elektron sistemlər əlavə yüklənməyə məruz qalır, nəticədə müraciətlərin emalında çətinliklər yaşanır. Göstəricilərə uyğun gələn və işsiz kimi bir dəfəlik ödəməni almağa haqqı çatan şəxslərə isə təmkinli olmaları tövsiyə olunub. Bildirilir ki, çoxsaylı müraciətlərlə bağlı elektron sistemdə yükləmələrin artmaması və müraciətlərə baxılmasında növbəliyin təmin olunması üçün yaxın saatlarda ölkənin şəhər və rayonları üzrə müraciət qrafiki açıqlanacaq. İşsiz statusuna uyğun gələn şəxslər qeydiyyatda olduqları rayon şəhər üzrə məhz həmin qrafikdə qeyd edilən tarixdə elektron qaydada müraciətlərini edə bilərlər. O ki, qaldı açıqlamada bir dəfəlik yardım almağı nəzərdə tutulmayan şəxslərə, onların arasında sahibkar kimi dövlət qeydiyyatında olan MMC-lər, adına pay torpağı olan şəxslər, hansı ki, həmin torpaqdan bugünə qədər maddi imkansızlıq üzündən istifadə edə bilməyib, digər tərəfdən özündən asılı olmayan səbəblərdən gəliri olmadığından vergi ödənişləri həyata keçirə bilməyən sahibkar və fərdi sahibkarlara və bu kimi kateqoriyadan olan digərlərinin bu yardımdan kənarda qalmaları. Əslində tarazlığın pozulması, kifayət qədər yaranan vəziyyətdən əziyyət çəkən ailələrin durumunun necə olacağı artıq özünü göstərməkdədir. Allah sonumuzu xeyirli eləsin. Bu gedişlə sonumuzun bəlli olub-olmaması sual altındadır.